Salam, hər vaxtınız xeyir. Bugün izah etməyə çalışacağımız mövzu coğrafiya xəritəsində və yaxud qlobusunda əsas meridianlar və paralellər ki var. Əsas meridian, belə deyək, paralellərimizə ekvator, şimal tropiki və şimal qütb dairəsi, cənub tropik və cənub qütb dairəsi və həmçinin əsas meridianlarımız Greenwich meridianı və 180 dərəcəlik meridianların kəsdiyi əraziləri göstərməkdir. Çünki bunların çox mühüm mövqeyi var. İlk öncə ekvatordan başlayaq. Bildiyimiz kimi ekvator yeri iki bərabər hissəyə bölür. Şimal və cənub yarımkürələrinə. Ekvatordan şimalda qalan hissələr şimal yarımkürəsi, ekvatordan cənubda qalan hissələr isə cənub yarımkürəsinə aid edilir. Əgər ekvator bir ərazini kəsirsə, həmin ərazi həm şimal, həm cənub yarımkürəsində yerləşir. İndi isə gəlin biz ekvatorun kəsdiyi əraziləri göstərək, yəni coğrafi obyektləri. Galapagos adası, daha sonra And dağları, Amazon ovalığı və ya Amazon çayı, həmçinin Atlantik okean, Qvineya körfəzini, Kongo çayı, Kongo hövzəsini, Viktoriya gölünü, Somali yarımadasının bir hissəsi, Hind okeanını, Maldiv adalarını, Sumatra adasını, Kalimantan adasını, Sulawesi adasını, həmçinin Sakit okeanı kəsir ekvator. Yəni bu kəsilən ərazilər, ekvatorun kəsdiyi bu ərazilər həm şimal yarımkürəsində, həm də cənub yarımkürəsində yerləşir. Digər xəttimiz, yəni coğrafi meridian olan Greenwich meridianıdır. Greenwich meridianı bildiyimiz kimi yeri iki bərabər hissəyə, şərq və qərb yarımkürələrinə bölür. Greenwich meridianının kəsdiyi ərazilərə baxsaq, Qrenlandiya dənizi, Norveç dənizi, Şimal dəniz, Böyük Britaniya adası, çünki London şəhəri Böyük Britaniyası, yəni Greenwich meridianı orada yerləşir. Daha sonra La Manche boğazı, Fransanın ərazisi, Pireney dağları, Atlas dağları, Niger çayı, Qvineya körfəzi, Atlantik okean və Antarktidanı kəsdiyinə görə bu ərazilər də həm şərq, həm də qərb yarımkürələrində yerləşir və qeyd edək ki, Qvineya körfəzi həm şimal, həm cənub, həm də şərq və qərb yarımkürələrində yerləşir. Yəni 4 yarımkürədə yerləşir. Afrikanı da baxsaq, Afrikanda ekvator xətti kəsir həm şimal, həm cənub, həmçinin Greenwich kəsdiyinə görə həm şərq, həm də qərb yarımkürələrində yerləşən əraziləri mövcuddur. 180 dərəcəlik meridian var. Bildiyimiz kimi 180 dərəcəlik meridian o da qərblə şərq yarımkürələri arasında sərhədi təşkil edir. Çünki 0 dərəcə meridianla, yəni 0 dərəcəlik meridianla 180 dərəcə meridian arasında qalan ərazi şərq yarımkürəsi, 180 dərəcə meridianın digər tərəfi ilə, belə deyək, qlobusun digər tərəfi ilə 0 dərəcə meridian arasında qalan ərazi isə qərb yarımkürəsi hesab edilir. Ona görə 180 dərəcəlik meridian da sərhəd təşkil edir qərblə şərq yarımkürələri arasında. Bildiyimiz kimi uzunluqlar, yəni meridianlar 0-180 dərəcə arasında dəyişir. 180 dərəcə meridianın kəsdiyi obyektlərə baxsaq, Vrangel adası, Rusiyanın Vrangel adasının, daha sonra Çukot yarımadası, Bering dənizi, Aleut adaları, Sakit okean, həmçinin biz Fiji dənizini bura deyə bilərik və daha sonra Ross dənizi və Antarktidanı deyə bilərik ki, bunlar da 180 dərəcəli meridianın kəsdiyi ərazilər hesab edilir və həm şərq, həm də qərb yarımkürəsində yerləşən ərazilərdir. Bildiyimiz kimi coğrafiyada 5 işıqlanma qurşağı var. Bunlar tropik işıqlanma qurşağı, şimal mülayim işıqlanma qurşağı, cənub mülayim işıqlanma qurşağı, şimal qütb işıqlanma qurşağı və cənub qütb işıqlanma qurşağıdır. Tropik işıqlanma qurşağı tropik xətti ilə, şimal tropik xətti ilə cənub tropik xətti arasında yerləşir. Mülayim işıqlanma qurşağı tropik xəttləri ilə qütb dairələri arasında yerləşir. Qütb işıqlanma qurşaqları isə qütb dairələri ilə qütblər arasında yerləşən ərazilərdir. Elə ərazilərimiz var ki, onlar iki işıqlanma qurşağına düşür. Yəni qütb dairəsinin və tropik xəttlərinin kəsdiyi ərazilər iki işıqlanma qurşağında düşür. Ona görə gəlin biz ilk öncə şimal qütb dairəsinin kəsdiyi ərazilərə baxaq. Şimal qütb dairəsi Şimali Amerikadan başlasaq, Alyaska ştatını kəsir. Daha sonra Yukon çayı, burada Yukon çayı, Mackenzie çayı, həmçinin Böyük Ayı gölünü, Baffin torpağı adasını,
Davis boğazı var. Davis boğazını, həmçinin Qrenlandiya adasını, Skandinaviya yarımadasının şimal hissəsini, Kola yarımadası, buradan Ağdənizi deyə bilərik, Şərqi Avropanın şimalı, sonra Peçora çayı var, burada Peçora çayı, Peçora çayını demək olar, Ural dağlarının şimal hissəsini kəsir, Ob və Yenisey çaylarını, həmçinin Qərbi Sibir ovalığının şimalını, Orta Sibir yaylası, Lena çayı, sonra Verxoyansk silsiləsini və həmçinin burada Çerk silsiləsi var. Verxoyansk və Çerk silsilələrini, Kolima çayını, Çukot yarımadası, burada Çukot yarımadası yerləşirdi və bir də Bering boğazını kəsir. Bu ərazilər Şimal Qütb dairəsinin kəsdiyi ərazilərdir və bu göstərilən ərazilər iki işıqlanma qurşağında yerləşir. Yəni Şimal mülayim işıqlanma qurşağı ilə Şimal Qütb işıqlanma qurşağı arasında yerləşir. Və burada da baxsaq, Çukot yarımadasını, yəni ki, göstərdiyi bu Çukot yarımadasını həm Şimal Qütb dairəsi keçir, həm də 180 dərəcəlik meridian kəsir. Göstərilən ərazilər iki işıqlanma qurşağında yerləşən ərazilərdir. İndi isə Şimal tropikinin kəsdiyi ərazilərə baxaq. Şimal tropik xətti ilk olaraq Sakit Okean, Sakit Okeanda daha sonra Kaliforniya yarımadası, Kaliforniya yarımadasının cənubunu, sonra Meksika yaylasını, Meksika körfəzi, Baham adalarını, baxsaq burada Baham adalarını, Atlantik Okean, Böyük Səhranın qərb hissəsini, Əhəqqar yaylasını kəsir. Həmçinin Qırmızı dəniz, Nil çayı və Qırmızı dəniz. Daha sonra biz deyə bilərik Ərəbistan yarımadası, Oman körfəzi, və burada Oman körfəzi yerləşir. Yəni Oman körfəzini də kəsir. Hindistan yarımadası, yəni Dekan yaylası, Qanq Brahmaputra çayları, həmçinin İravadi, Saluin çaylarını kəsir. Hindçin yarımadasının şimalını kəsir. Mekong çayı, buradan Mekong çayı axır, Mekong çayını kəsir və Tayvan adasını kəsir və həmçinin Havay adalarını şimal tropik xətti kəsdiyinə görə bu ərazilərdə iki işıqlanma qurşağında yerləşir. Yəni saydığımız bu ərazilər də həm tropik işıqlanma qurşağında, həm də şimal mülayim işıqlanma qurşağında yerləşir. Cənub tropikinin kəsdiyi ərazilərə baxsaq, Cənub tropiki Sakit Okean, Atakama səhrasını, An dağlarını, La Plata ovalığını, Parana çayını, yəni Parana çayını, məsələn Paragvay qolunu, Parana çayını, daha sonra biz deyə bilərik burada Namib və Kalahari səhralarını, həmçinin Atlantik Okeanı deyə bilərdik. Limpopo çayı, yəni Cənub tropik xəttini iki dəfə kəsir. Madagaskar adasını, Avstraliya, Qərbi Avstraliya yaylasını, Avstraliya mərkəzindən keçir, Böyük su ayrıcı dağlarını və daha sonra da Sakit Okeanı kəsir. Ona görə Cənub tropik xəttində bu göstərilən ərazilər də iki işıqlanma qurşağında yerləşirlər. Yəni həm cənub mülayim işıqlanma qurşağında, həm də tropik işıqlanma qurşağında yerləşən ərazilərdir. Cənub qütb dairəsi isə həm sakit, həm Atlantik, həm də Hind okeanını kəsir və qeyd edək ki, Cənub qütb dairəsi isə Antarktida yarımadasını kəsir və ona görə Antarktida yarımadası həm qütb işıqlanma qurşağında, həm də mülayim işıqlanma qurşağında yerləşən əraziləri mövcuddur.